Yağış yağır. Heç olur ki, oturasan, yağışa şükür eləyəsən. Yağış bizim üçün, hamı üçün yağır. Kimin yadına düşür ki, otursun ki, mənə yağış yağdırdın bugün. Biz deyirik, mənə nə dəxli var yağışın? Kimi yaradıb ona yağış yağdırır. Amma xüsusi sayısın insan. Məsələn, bugün 1000 manat qazanmışsa, bu xüsusidir axı. Bir Allah şükür sənə. Amma bilmirik ki, o yağan yağış o 1000 manatdan qat-qat artıq mənfəəti var, elə mənim özüm üçün. Birdən o yağmasa, dünyaya bir damcı yağış düşməsə, quraqlıq olsa, azından ölsəm, necə olacaq vəziyyətim?